Üzr istəyirəm, mənim Mətrizə müəllim. Bəli. İzləyicilərimiz soruşur ki, Qurtuluş Rehabilitasiya Mərkəzində nəticə var mı? Şübhəsiz ki, var. Yəni ki, olmasaydı, Rehabilitasiya Mərkəzi fəaliyyət göstərməzdi. Elə bəzilər izləyicilər deyirlər ki, bəs onlar yenə də istifadəyə qayıdırlar. Hər bir əməliyyat da uğurlu olmur. Gəlin, uğurlu olan əməliyyatlərə baxaq. 300 nəfərdən çox sağalan mərkəzi bitirənlər var. Bəzilər bizim məktəbimizi keçiblər, psixoloq olublar, özünün üçün rehabilitasiya mərkəzləri açıblar. Bəziləri başqa bir işlə məşğul olurlar, başqa bir sferlarda fəaliyyət göstərirlər. Və bizim YouTube kanalda gözəl bir video var, İqbal müəllimdən bağlı. Girib baxa bilərsiniz. Orada hər bir qardaş öz adından video çəkib sizin üçün ki, baxarsınız, həqiqətən gözəl bir nəticələr var. Çox sağ olun, minnətdaram qardaş, suala görə. Çox sağ olun.